Şəmkir rayon icra hakimiyyəti başçısı yanında operativ qərargah tərəfindən rayonda koronavirus pandemiyasının yayılmasının qarşısının alınması məqsədilə təxirəsalınmaz tədbirlər davam etdirilir. İcra hakimiyyətinin məlumatı ilə xəbər veririk ki, iyulun 4-də qərargaha rayonun aşağı Seyfəli kəndində yas mərasimi keçirilməsinə cəhd olunması ilə bağlı məlumat daxil olub. Şəmkir rayon icra hakimiyyəti başçısı Alim Paşa Məmmədov və rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, polis əməkdaşları dərhal həmin kəndə gələrək yas mərasiminin başlamadan dayandırıblar. Mərasimi təşkil edən şəxslər cəzalandırılıb, yas mərasimində iştirak edən kənd sakinləri barəsində də karantin qaydalarının pozulmasına görə tədbirlər görülüb. Eyni zamanda qadağalara baxmayaraq mərasimdə iştirak edən kəndin din xadimi hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən saxlanılıb. Qeyd edək ki, Nazirlər Kabineti yanında operativ qərargahın tapşırığı və tövsiyələrinə əsasən ölkəmizin hər yerində olduğu kimi Şəmkir rayonunda da insanların 5 nəfərdən artıq bir yerə toplaşması, xüsusilə mərasimlərin keçirilməsi qəti qadağan edilir. Belə qeydlər mütəmadi keçiriləcək və bu kimi hallara yol verənlər haqqında ciddi cəza tədbirləri görüləcək.